Ötən həftənin texnoloji gündəmində açığı o qədər maraqlı və qəribə hadisələr oldu ki, xəbər seçməkdə biraz çətinlik çəkdim. Bilmirəm sizə, azərbaycanlıların da 99 min azərbaycanlının informasiyası daxil olmaqla 533 milyon Facebook hesabının məlumatlarının oğurlanmasından danışım, yoxsa LG-nin mobil sektorunun tamamilə dayanmasından. Xoş xəbərlərim də olacaq, belə ki WhatsApp-a bir yenilik gələcək və bu yenilik sayəsində iOS cihazlarında olan mesajları Android-ə bərpa eləmək olacaq, yəni köçürmək olacaq və bir xəbərim də Tim Cook-la bağlı olacaq. Apple-ın CEO-su maraqlı açıqlamalarla yadda qalıbdı və o izah edib ki, niyə iOS sistemi belə qapalı bir sistemdir. Gəlin uzatmadan, Azercell-in təqdimatında ötən həftənin texnoloji hadisələrini bir dəyərləndirək görək nə var, nə yox. Azercell, rəqəmsal dünyanı yarat. Ötən həftənin texnoloji gündəminə damğa vuran hadisə Facebookdan 533 milyon istifadəçi məlumatının oğurlanması idi. Bəzi insanlar bunu qarışdırır. Onlar düşünürlər ki və ekspertlər də səhv məlumat verirlər ki, bu istifadəçi şifrələri və hesablarıdır. Xeyr, bu belə deyil. Götürülən məlumatlar istifadəçilərin şəxsi məlumatlardır. Bu şəxsi məlumatlar arasında nələr yer alıb, onları bir-bir sadalayaq və əmin olaq. Burada istifadəçinin adı, soyadı, telefon nömrəsi, bəzilərinin e-mail adresləri və iş yerləridir. 533 milyonluq bir data publik olaraq, yəni hamıya açıq bir şəkildə pulsuz olaraq yayımlanıbdır. Hətta ölkələrə görə qəşəng kateqoriyalaşdırıblar adamları onları oğurlayanlardan söhbət gedir. Azərbaycanı tapdıq həmin yerdə 99.330 azərbaycanlının məlumatı götürülübdür. Həmin məlumatlarda onların nömrələri, adı, soyadı, iş yerləri və digər bəzi məlumatlar qeyd olunubdur. Ekspertlər iddia edirlər ki, bu boşluq 2019-cu ilə aiddir. Facebook artıq bu boşluğu dayandırıbdır. 2019-cu ildə Facebookda olan bir boşluq sayəsində database-ə daxil ola biliblər hakerlər və bunun sayəsində bu məlumatları ələ keçiriblər və indi də həmin məlumatları publik olaraq yayımlayırlar. Burada əslində qorxuducu bir şey yoxdur hələ ki, çünki bu birbaşa sizin hesaba müdaxilə demək deyil, yəni bu məlumatlarla tanış olanlar sizin hesaba daxil ola bilməyəcəklər, sadəcə digər ataklar üçün, digər hücumlar üçün bir müstəvi yaranır, çünki sizin nömrə var orada və phishing müəyyən sosial mühəndislik halları ilə sizə ataklar edə bilərlər. Ona görə də məsləhətim ondan ibarətdir ki, əgər o siyahıda sizin adınız varsa, ümumiyyətlə tək o siyahıda yox, two-factor identification-lə istifadə edin, yəni sosial şəbəkə hesablarınıza iki mərhələli təsdiqi qoyun. Əgər bilmirsinizsə necə qoymaq lazımdır, yuxarıdakı kartdan, YouTube videomuzun yuxarıdakı kartından bir link yerləşdirəcəm. Orada addım-badım izah eləmişik ki, profilinizi necə qoruyasınız. LG şirkəti haqqında bir bəd xəbərim var. Söhbət LG-nin mobil sektorunun dayanmasından gedir. Artıq rəsmiləşdi bu xəbər. 31 iyul tarixində LG mobil sektorunu tamamilə dayandıracaq. Və bu təsadüfi deyildi, çünki LG bazarda rəqabət apara bilmədi. Liderlərlə rəqabət, başa-baş rəqabət apara bilmədi və təkcə keçən il 4.4 milyard dollarlıq bir zərər elədilər. Söhbət mobil sektordan gedir və bunun da məntiqi nəticəsi olaraq 31 iyul tarixində artıq mobil sektorda fəaliyyətlərini ümumiyyətlə dayandıracaqlar. Bundan sonra şirkət əsasən məişət texnikasına və ağıllı ev sistemlərinə gücünü tamamilə ora verəcək və bir məlumat da qeyd eləmək lazımdır ki, əgər siz LG smartfonu sahibisinizsə, ona update-lər gəlməyə davam edəcək və texniki servisi təmin edəcəklər. Qeyd ediblər ki, detallar var, kifayət qədər detallar var stoklarında, yəni nəyəsə ehtiyac olsa həmin smartfonları təmin edəcəklər. WhatsApp barəsində bir yaxşı xəbərim var. Yaxşı xəbər nədən ibarətdir? Artıq WhatsApp üzərində bir yenilik test olunur və bu yeniliyin sayəsində artıq iOS-dan Android-ə keçən istifadəçilər Android cihazlarında WhatsApp yazışmalarını bərpa edə biləcəklər. Bildiyiniz kimi, indiyə qədər yazışmalar hansı məntiqlə saxlanılırdı yaddaşda? iOS cihazlarında iCloud-da saxlanılırdı. Yəni, WhatsApp-ın dediyinə görə WhatsApp o yazışmaları özündə saxlamır. Yalnız cihazın özündə cloud yaddaşlarda, bulud yaddaşlarda saxlayır. Android-də isə bu Google Drive-də saxlanılırdı və cihazı dəyişən zaman iCloud-dan Google Drive-a köçürmə eləmək olmurdu. Yalnız üçüncü tərəf tətbiqlər vasitəsilə bunu həyata keçirmək mümkün idi. WhatsApp da bundan narahatdır ki, üçüncü tərəf tətbiqlər həmin məlumatları əldə eləməsinlər. Elə özüm öz daxilimdə edeyim. Bilmirik indi hansı texnologiya vasitəsilə, hansı tətbiq mi, hansı funksiya vasitəsilə bunu həyata keçirəcəklər. Amma bilinən odur ki, artıq bu yöndə işlər gedir və bir müddətdən sonra biz
iCloud Drive-də olan məlumatları köçürə biləcək Google Drive-a, yəni WhatsApp-da iOS-dan Android-ə keçəndə məlumatlarımızı, yazışmalarımızı bərpa eləyə biləcəyik. Apple şirkətinin CEO-su, yəni baş direktoru mediaya açıqlamasında çox maraqlı məqamları vurğulayıbdı. O iddia eləyib ki, şirkətdən gedə bilər, bu haqda düşünür. Bu bir kənara, ən əsası iOS barəsində bəzi maraqlı məqamları qeyd eləyib ki, niyə iOS sistemi bu qədər qapalıdır? Ona belə bir sual ünvanlayıblar. Çünki iOS sisteminə kənardan tətbiqlər yükləmək mümkün deyil. Ümumiyyətlə başqa mağaza yoxdur. Ancaq App Store vasitəsilə tətbiq yükləmək olur. Android-dən fərqli olaraq, bildiyiniz kimi Android-də APK faylları belə kənardan gətirib yükləmək olur. Tim Cook buna belə cavab verib ki, onlar istifadəçilərin təhlükəsizliyi üçün cavabdehdilər. Hər gələn gedən tətbiqi sistemə ala bilməzlər, yəni öz daxili sistemlərindən söhbət gedir və buna görə də App Store-a gələn tətbiqləri belə çox kritik bir səviyyədə dəyərləndirirlər. Yəni gün ərzində o deyir ki, 100 min tətbiq yüklənirsə App Store-a, bunlardan cəmi 40 mini qəbul edilir. Digər tətbiqlər bəziləri zərərli olur, bəziləri tam funksional olmur. Yəni bu sistemi, qapalı sistemi qoruyurlar sırf istifadəçilərinə bir təhlükəsizlik sözü verdiyi üçün, istifadəçilərin məlumatını qoruduğu üçün. Bu həftəlik bu qədər dostlar. Ümid edirəm xəbərlərim sizlər üçün maraqlı oldu. Gəlin rəy bölməsində müzakirə aparaq. O oğurlanan profillər arasında, profillər deməyə oğurlanan məlumatlar arasında sizin məlumatlar yer alırdı, yoxsa yox? Ümumiyyətlə o məlumatlardan tanış olduz, araşdırdınız, baxdınız, onun rəy bölməsində bildirin və LG haqqında fikirlərinizi sizdən öyrənmək istəyərdim ki, bu günə qədər bazarda olan LG smartfonlardan hansını istifadə eləmişdiniz? Məsələn, mən LG G2 istifadə edirdim vaxtı ilə və çox da xoşuma gəlmişdi. Həmin modelləri rəydə bölüşün və fikirlərinizi bildirməyi unutmayın. Əlavə olaraq kanalımıza abunə olub, bildirişlər də açmaq yaddan çıxmasın ki, ən son texnoloji yeniliklərdən dərhal xəbərdar olasınız. Hey! Sağda gördüyün bu videoda sənə maraqlı ola bilər. Məncə mütləq izləməlisən. Kanala abunə olmaqsa yaddan çıxmasın.